Mən Nada Şeyx İbrahimi Livandan gəlmişəm. Heç vaxt üzünü görmədiyim anamı axtarıram. Anamın adı Lyudmilladır. O Azərbaycanlıdır, Bakıda yaşayıb. Atam isə Livanlıdır. O vaxt atam Bakıya oxumaq üçün gəlib. Anamla həmin vaxt tanış olub və onlar 1965-ci ildə evləniblər. Mən özüm də 1967-ci ildə Bakıda doğulmuşam. Təxminən mən 2 yaş yarım olanda ailəmiz Livana qayıdıb. Livanda təxminən 4-5 il yaşadıqdan sonra anam atamdan ayrılıb və Bakıya qayıdıb. Səbəbini isə bilmirəm. Atamdan dəfələrlə soruşsam da deyirdi ki, bilmirəm, sadəcə çıxdı getdi. Necə yəni çıxdı getdi? Ayrılmalarını hardasa başa düşürəm. Yola gedə bilməyib ayrılıblar. Bəs mən, o günahsız uşaq, bir ana öz körpəsini necə atıb gedə bilər? Hətta o pasportunu da qoyub gedib. Axı, nə baş verib ki, o qəfil çıxıb gedib, bilmirəm. Çox sual var və mən heç birinin cavabını bilmirəm. Amma bir onu dəqiq bilirəm ki, atam anamı çox sevib. Bunu onun gözlərindən görə bilirdim. Hər dəfə anamla bağlı suallar verəndə onun necə əzab çəkdiyini görürdüm. Atam işlə bağlı çox vaxt səfərdə olurdu. Mən nənə və babamın himayəsində böyümüşəm. Mənə onlar bax, atamı çox az-az görürdüm. Görüşəndə də anamla bağlı suallar verib onun əhvalını korlamaq istəmirdim. Hər şey yaxşıymış kimi davranırdım, amma yaxşı deyildim. Məktəbə başladıqdan sonra isə mənim üçün daha çətin oldu. O biri uşaqların anaları var idi. Mən isə yetim idim. Mənə baxıb pıçıldaşırdılar. O Rusdan dünyaya gəlib, Rus anası onu atıb gedib deyirdilər. Bizdə analar bayramı var. Uşaqlar həmin günü valideynləri ilə çıxıb əylənirdilər. Mən isə həmin günləri evdən belə çıxmırdım. O illər çox çətin keçib mənim üçün. Baxın, həyatda hər şeyə vərdiş etmək olur, təkcə anasızlıqdan başqa. Nə qədər il keçir keçsin, anasızlığa vərdiş etmək olmur. Atam anam getdikdən 11 il sonra ailə həyatı qurdu. 2 oğlu var. Ögey anam, bacım, qardaşım mənə çox yaxşı olublar. Amma yenə də hiss etmişəm ki, yadam burada. Mən də evliyəm, 5 uşağım var. Bugün mən ailəmin dəstəyi ilə bu yola çıxmışam. Atamdan öyrəndiyim qədəri ilə anamın Bakıda yaxın olduğu bir qonşusu olub. Onun yoldaşının adı Vaqif olub. Mən öyrəndim ki, Azərbaycanda Səni Axtarıram adlı böyük bir axtarış layihəsi var. Hətta mənə dostlarım dedilər ki, Xoşqədəm xanım daha çətin axtarışları yekunlaşdırıb, ailələri bir-birinə qovuşdurub. Sənə də köməklik edəcəklər və mən də heç tərəddüd etmədən müraciət etdim. Ümid edirəm, anamı tapandan sonra həyatım dəyişəcək. Təbii ki, bu yaşdan sonra bəzi şeyləri qaytara bilməyəcəm. Baxça illərimi, məktəb, onda anamın yanımda olmasını daha çox istəyərdim. Təəssüf ki, zamanı geri qaytarmaq olmur. Mən anasız böyüdüyüm üçün övladlarıma o sevgini 2 qat ötürürəm. İnternetdə həmişə Bakı ilə bağlı axtarış edirdim. Çox həsrətlə baxırdım Bakıya. Bugün isə buradayam. İstəyirəm Azərbaycan dilini də öyrənim. Nənəmi də xatırlayıram. O həmişə bizə açıqçalar göndərərdi. Hava limanından çıxan kimi doğma gəldi Bakı mənə. Çünki mən axı burada doğulmuşam. Həm də anam burada yaşayıb, gəzib, yeriyib. Ana, mən sənin haqqında hər şeyi bilmək istəyirəm. Ola bilsin sənin təqsirin olmayıb. Mən bilmək istəyirəm nə baş verdi ki, sən çıxdın, getdin. Bəziləri deyir ki, bu illərdən sonra sən özün anasan. Ananı neyinirsən axtarıb. Amma bu mənasız sualdır. Axı mən onu tanımaq istəyirəm. Ona ehtiyacım var. Bəziləri hətta deyir ki, o səni atıb gedib, amma mən bu deyilənlərə inanmaq istəmirəm. İnanıram ki, anam məni utandırmayacaq. Anacan, səsimə səs ver. Nə olar? Bircə dəfə də olsa, sənə sarılmağı mənə çox görmə.